Amma bu dəfə bizə İsmail hansı peşəkardan danışacaq bilmirəm. Gəlin elə birlikdə İsmailımızın təqdimatında peşəkar rubrikamızı izləyək. Rənglərin sözlərində rəqs olan Ebru sənəti ehtimallara görə 8-9 əsrdə Çində yaranıb. Sonradan isə Yaponiyada da rast gəlinib. 16-cı əsrdən başlayaraq Osmanlı imperiyasında da yayılmağa başlayır və inkişaf edir. Ülvi Zülfüqarlı 10 ildir bu sənətdə məşğuldur. Artıq peşəkarı olduğu işlə ilk tanışlığı isə məktəb illərinə təsadüf edir. Müəllim bir at şəkli vermişdi çəkməyə evdə, ibtidai sinifdə. Mən də o at şəklini kitabdan kopyalayıb, üstündən cızıb müəllimə təqdim eləmişdim. Müəllim isə bu şəkli sənin çəkmədiyini demişdi. Mən də demişdim, çəkmişəm. Mən isə demişdi ki, bunu çəkmirsən, əgər lövhiyə çək. Mən də kitabdan baxdım, həmin atı eyni şəkildə lövhiyə köçürdüm. Ondan sonra hiss elədim ki, nəsə var sənətə qarşı. İllər keçdikcə dövlət tədbirlərində, bayram və sərgilərdə müxtəlif mövzulu rəsimlər çəkən müsahibim Ebru sənəti haqqında daha çox öyrənməyə başlayır. Universitetə qəbul olandan sonra bir balaca araşdırma apardım. Azərbaycanda elə bir sənət mövcud deyildi hələ ki. Və yaxud var idisə, çox az səviyyədə idi. Yəni bu Ebru sənəti Çağatay türklərindən, Orta Asiyadan gəlib, İrandan keçib, Azərbaycandan keçib, hal-hazırda Türkiyədə daha çox inkişaf edib. Təsvirincə sənədin bütün incəliklərini özündə birləşdirən Ebru, kənardan baxanlara asan və cəzbedici görünsə də, diqqət və böyük səbir tələb edir. Peşəkarımın ilk əl işi isə Ebru ailəsi olub, bu günə kimi də onu saxlayıram. İlk o əsərə başlayanda qorxular olurdu ki, bu alınmayacaq və yaxud boyalar suda batacaq. Çünki boyaların saxlanma dərəcəsi var, boyanın, Ebrunun suyunun saxlanma dərəcəsi var. Öd dərəcələri var, bunlar hamısı düzgün seçilməlidir ki, istədiyinizi əldə edə bilərsiniz. Maraqlısı odur ki, Ülvi Zülfüqarlı Ebru sənətini özü öyrənib. Bu işdə isə həm internet resursları, həm də xaricdə yaşayan dostları onun köməyinə çatıb. İlk olaraq başlayanda əlbəttə ki, çətinliklər oldu. Çünki Azərbaycanda bu boyalar tapılmır. Demək olar ki, istehsal olunmur və xaricdən gətirilmir. Sadəcə öz sifarişimlə. İnternetdən sifariş verdim və bunların da çox baha gəldiyi üçün çəkimlər edə bilmirdim. Bir müddət Türkiyədə sənətini davam etdirən qəhrəmanım vətənə qayıtdıqdan sonra bu peşəni ölkəmizdə də təbliğ etmək fikrinə düşür. Lakin çox keçmir ki, böyük ümidlərlə açdığı kursunu tələbat az olduğu üçün bağlamaq məcburiyyətində qalır. Kirayə pulu, boyaların alınıb gəlinməsi, bu kimi əziyyətlərlə qarşılaşdıq. Və bu tələbatı ödəyə bilmədiyimiz üçün həmin emiratxananı bağlamaq məcburiyyətində qaldıq. Yeni-yeni olduğu üçün Azərbaycanda, yəni maraqlananlar çox idi. Amma yəni gəlmək kimi problemləri vardı. Məsələn, birisi işə gedirdi, birisi həftə sonu gələ bilmirdi. Su üzərinə çilənən maye boyanın öz-özünə formalaşaraq şəkillənməsi və bu şəkillərə müdaxilə edilərək meydana gələn naxışların kağıza köçürülməsi nə qədər sadə görünsə də zərgər dəqiqliyi tələb edir. İstifadə olunan boyaların mənşəyinə gəlincə isə hansı ki rayonlara gedəndə dağlarda görmüsünüz, dağlar rəngbərəng olur, qəhvəyi, sarı, bənövşəyi kimi rənglər olur. O boyalar həmin Ebru boyalardır ki, torpaq, palçıq boyalardır, bu şəkildə olur. Ebrunun suyu bildiyimiz kimi, yəni adi su deyil, gördüyünüz kimi şirə şəkildə olur. Bunun da hazırlanması üçün bir iki bitki var, bunlardan məsələn bizə tanıdıq olan dəniz yosunu deyim. Dəniz yosununun bu qurudulmuş halıdır. Qurudulmuş, çəkilmiş halıdır. Bunu su ilə qatdıqdan sonra Ebru boyasının suyu əmələ gəlir. Hazırda isə Ülvi Zülfüqarlını narahat edən yalnız bir məqam var. Ebru sənətinin hələ də unudulma təhlükəsi ilə qarşı-qarşı olması. Növbəti peşəkar rubrikasında görüşmək ümidi ilə İsmail Quliyev və Vüsal Həşimov.